Sumqayıt şəhər polis idarəsi dövlət yol polis şöbəsinin əməkdaşları velosipedçilərin hərəkətinin tənzimlənməsi məqsədilə reyd keçirib. Keçirilən reyd zamanı avtomobil yollarında hərəkət edərək qəza şəraiti yaradan, dəbilqədən istifadə etməyən, eləcə də yolun əks istiqamətində hərəkət edən velosipedçilər saxlanılıb. Onlarla profilaktiki söhbətlər aparılıb və bu formada hərəkət etmələrinin həm özləri, həm də digər hərəkət iştirakçılarının həyatı üçün təhlükəli olduğu bildirilib. Yolun hərəkətsizliyində icazə verilmir. Sizə inzibat protokol tərtib olunacaq, ondan sonra hərəkət qalınır. Qaydalara əməl etməyən velosipedçilər barəsində qanunvericiliyə uyğun olaraq tədbirlər görülüb, cərimə protokolları tərtib olunub. Reyd zamanı həmçinin ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən sərnişinlər də aşkarlanıb və onlar barəsində də qanuna uyğun tədbir görülüb. Bildirək ki, Sumqayıt şəhər polis idarəsi dövlət yol polis şöbəsinin əməkdaşları tərəfindən mütəmadi olaraq yol hərəkət qaydalarından düzgün istifadə etməyən velosipedçilərə qarşı reydlər aparılır və bundan sonra da təşkil olunacaq.